Salam dəyərli izləyicilər, bugünkü videomda sizləri xoş gördük. Bugün mən sizlərə asan, amma dadından doyamadığımız çox ləzzətli, dadlı kartoflu ət qovurmasını göstərəcəm. Keçək videomuza. Tavanı qazın üzərinə qoyuram. İçərisinə ərinmiş kərəyağı bol əlavə edib ərdirəm. Yağ əridikdən sonra 500 qram malatını kubik şəklində doğrayıb, yağımızın içərisinə əlavə edib, qovururam. Gür ateşdə qovurmalıyıq ki, ət kəfin çatdırmasın buraxmağa. Dəyərli izləyicilər, onu da qeyd edim ki, sizdə ət gec pişəndirsə, kənarda 10-15 dəqiqə suda qaynadıb, sonra yağda qovurursunuz. Məndə ət tez pişdiyi üçün suda qaynatmadım. Ətimiz qovrulandan sonra içərisinə yarım armud stakan su əlavə edirəm. Ət pişən zaman öz suyunu da buraxacaq. Tavanın qapağını qoyuram. Vamodda 1 saat pişirirəm. Ətin pişməyinə az qalmış, tavanın qapağını götürürəm, içərisinə zövqə görə ədviyyatları əlavə edirəm. Duz, sarı kök, pul biber, zəncəfil əlavə edib yaxşı qarışdırıram. Ət qovurmanın içərisinə kartof əlavə edirəm. Mən 10 ədəd orta ölçülü kartof götürmüşəm. İstəsəniz siz az əlavə edə bilərsiniz. Bu formada doğramışam. Siz istədiyiniz formada doğraya bilərsiniz. Yaxşı qarışdırıram. Üzərindən yarım armud stakan su əlavə edirəm ki, kartof yaxşı pişsin. Tavanın qapağını qoyuram. Orta ateşdə kartof pişənə qədər pişirirəm. Dəyərli izləyicilər, yeməyimiz artıq hazırdır. Ocağı söndürüb, yeməyimizi servis edirəm. Yeməyimizi servis etdim. Üzərinə xırda doğranmış kişniş səpdim. Dəyərli izləyicilər, çox asan hazırlanır. Çox vaxt itirməyəcək siz bu xörəyi hazırlayanda. Amma dadı çox dadlı, ləzzətlidir. Sizə də məsləhət görürəm, bu üsulla hazırlayın. Çox bəyənəcəksiniz. Dəyərli izləyicilər, bəyəndisə bəyən düyməsini basmağı, kanalıma abunə olmağı, dostlarınızla paylaşmağı unutmayın. Sağ olun, salamat qalın, gələn videolarda görüşənədək.